Хочу попросить вас сохранять тишину, собраться вот сюда поближе. Мы начинаем. У нас сегодня замечательный праздник. И, по сути дела, мы вот эти замечательные выставки, которые называются «Дружба России, Азербайджана с поколения в поколение», которые организованы детской и юношеской студии художественной академии, студентами, преподавателями, открываем новогодние праздники. Мы вам подготовили замечательную елку, украсили зал, а вы с своей стороны представили свои замечательные работы, может быть, они у вас одни из первых, но очень хорошие. Я сегодня утром, пока никого не было, ходил один, смотрел, любовался и завидовал. Какие замечательные авторы в Азербайджане. Я надеюсь, что лицей от нашей академии и Российского информационного культурного центра, и мы такие выставки будем проводить и не один раз в год. Давайте весеннюю проведем, летнюю, осеннюю, но это точно новогоднюю. Она замечательная, поэтому я думаю, что вы сегодня посмотрите на авторы на работы друг друга, друзья на работу, и получится замечательный, хороший праздник. Я хочу вам всем пожелать успехов в учебе, ну и творческих, художественных успехов. Rusiya İnformasiya Mədəniyyət Mərkəzinin Azərbaycan Rəssamlar İqbalının dəstəyi ilə Rusiya-Azərbaycan dostluğu nəsildən nəslə aldığı sərgi tədbirimizə xoş gəlmişsiniz, əziz rəssamlarımız. Qarşıda gələn yeni il hamımıza xoşbəxtlik gətirsin inşallah. Yeni iliniz mübarək olsun, yeni-yeni uğurlar gətirsin. Hamınıza yeni-yeni gözəl fikirlər, gözəl ideyalar və gözəl sərgilər olsun. Bugün biz çox xoşbəxtdir ki, bugün biz Rusiya İnformasiya Mədəniyyət Mərkəzindəyik və buna görə də əziz Valentin Petroviçə öz minnətdarlığımızı bildirdik ki, çox sağ olsun bizə bu günlərin qapılarını açırlar. Təşəkkür edirik. Bu günlərin biz sözü bizim Rəssamlar İttifaqının adından, bizim gözəl rəssamımız, Azərbaycan Rəssamlar İttifaqının fəxri üzvü və eyni zamanda bütün xaricdə bizi gözəl təmsil edən fəxri üz, İslam Gülmaliyev, abinin müəllimi. Buyursun, Zəhmət olun. Əziz qəlbi iştirakçıları, xoş gördük. Sərginin özü də gözəldir, adı da gözəldir. Azərbaycan-Rusiya dostluğunun nəsildən nəslə ötürülməsidir. Əslində, Azərbaycan-Rusiya dostluğunun tarixi çox qədimdir. Hələ mənbələrdən var ki, 12-ci əsrdə Azərbaycan-Rusiya dostluğu başlayıb. Hələ deyilənə görə, Qız qalası dənizin içərisində olduğu vaxtda liman şəhəri olaraq Azərbaycan-Rusiya dostluğu başlamışdır. Ticarət əlaqələri ilə mədəniyyət əşyaları gəlib gedərdi. Azərbaycanla Rusiyanın dostluğu qədimdir, indi də əslindən əslə ötürülür. Mən təşəkkür edirəm Lahiyanın rəhbərlərinə, Elnurə xanım İskəndərovaya, Aykın xanım İskəndərovaya. Ona görə ki, bu gözəl dostluğun davam elətdirir və bu gözəl dostluğu bir qədər də yaxınlaşdırır. Biz Rusiya, Azərbaycan dostluğunun tərəfdarıyıq və bu dostluğu bəyənirik, sevirik. Sərgiyə xoş gəlmişsiniz. Hamınıza xoş gəlmişsiniz. Təşəkkür edirik hər bir kəsə. Bugünlərin İslam müəllim, çox sağ olun. Bugünlərin bizim əziz rəssamlarımız bunlar. Buradakı bizim fəxrlərimiz, qürurlarımız. Bugünlərin bizim eyni zamanda Firdovsiya Hacıyev buradadır. Bizim gözəl rəssamımız, Azərbaycan Rəssamlar İttifaqının üzvü. Və eyni zamanda bugünlərin Eynulla müəllim buradadır. Və bizim çox gözəl rəssamlarımız buradadır. Leyla Əliyeva buradadır bizim gözəl rəssamımız. Və hamınıza dərin təşəkkürümüzü bildiririk ki, bu günlərin bu gözəl gündə bizimlə bir yerdəsiniz. Yəni, sərginin adı necə ki, nəsildən nəsilə gedir. Və eyni zamanda bu günlərin müxtəlif yaş qruplarında bizim rəssamlarımız var. Və bu günlərin çox istəyərdik ki, sözü bizim gözəl rəssamımız Firdovsi müəllimə bilək və Azərbaycan Rəssamlar İttifaqının üzvünə. Onun öz fikrini bizim üçün xeyir duasını versin. Hələ gəlmiyor.
Gelmeyeyim, inşallah. Ne oldu? Sizin tarafınızda. Sağ olun.